Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. 14 TV-nin efirində Söz Səndə verilişini izləyirsiniz. Verilişimizin bu dəfəki buraxılışı insan davranışları haqqında, əsas da sosiologiya haqqında olacaq. Bu mövzuda studiyamızın qonağı sosioloq Yusif müəllim Nəbiyevdir. Xoş gəlmisiniz, hər vaxtınız xeyir olsun. Xoş gördük. Vaxt ayırıb gəldiyinizə görə çox təşəkkür edirəm sizə. Xoşdur. İlkin mərhələdə sosiologiya ilə bağlı, sosioloji bilgilərlə bağlı qeyd etmək istədiyiniz hər hansı bir nüanslar varmı? Sosiologiya elə bir sahədir ki, əslində onun barədə həmişə danışmağa bir kəlmə həmişə yer var, danışmaq olur. Bəli. Ümumiyyətlə bunu qeyd etmək istərdim. Sosiologiya bəzi insanlar psixologiya ilə qarışdırırlar. Yəni insan beyni və s. Bir növ belə deyərdim də, cəmiyyətin psixologiyasıdır. Düzdür, social psychology, yəni sosial psixologiya ayrı bir disiplindir. Amma ümumiyyətlə sosiologiya cəmiyyətin davranışını öyrənir, cəmiyyəti var eləyən, quran, qrupları formalaşdıran, qanuna uyğunluqları, onları təkcə formalaşdıran yox da, onların davranışlarını motive eləyən, onları yeri gələndə ayıran davranışları da öyrənir. Ona görə də bunun predmetləri genişdir. Yəni sosiologiya tarixə də girir, sosiologiya mədəniyyətə, kulturologiyaya girir, antropologiyaya girir, sosial psixologiyaya girir, tarixə girir, sosial siyasətə girir. Ona görə yəni kifayət qədər geniş sferadır sosiologiya özlüyündə. Amma təəssüflə deyərdim ki, Azərbaycanda təəssüf ki, yetəri qədər dəyər görmür, yetəri qədər qiyməti bilinən sahələrdən biri deyil. Bunun da altında həm subyektiv, həm obyektiv səbəblər var təbii ki. Əsas səbəblərdən də biri bir sosioloqun sosioloq olaraq işləyib çörək qazana biləcəyi, ailəsini təmin edə biləcəyi platformalar qıtdır Azərbaycanda. Sosioloq ona görə əksərən Azərbaycanda sosiologiyanı oxuyanlar əgər sosiologiya üzrə davam eləmək istəyirlərsə, ya mediasiya şirkətlərində işləyirlər, ya ailə danışmanı deyirlər. Bu kimi sahələrdə bəzən də HR sahələrində gedib işləməli olurlar. Amma ki, dediyim kimi sosiologiya bir dəryadır. Yəni spektri kifayət qədər geniş bir sahədir. Amma bu iqtisadi səbəblərə görə Azərbaycanda yetəri qədər maraq görən sahələrdən biri deyil. Maraq görməməsinin səbəbi ehtiyac duyulmaması ola bilərmi? Amma mən araşdırma aparıram, bir çox sosioloqlarla verilişlər hazırlamışam və öz şəxsi gəldiyim qənaət odur ki, mütləq şəkildə ehtiyac var. Təbii. İndi bizim verilişimiz də bir növ ona xidmət edəcək ki, sizin buna nə qədər ehtiyac olub olmadığını müdafiə edəcəksiniz. İndi keçid almaq istəyirəm suallarıma icazənizlə. Görək mən də sosiologiya ilə psixologiya bu sualında qarışdırmışam yoxsa yox, insan davranışlarını daha çox nə müəyyənləşdirir? Fərdi iradə yoxsa ictimai təsir? Bilirsiniz, insan ümumiyyətlə biopsixososial varlıqdır. Yəni həm bioloji, həm psixoloji, bir də sosial varlıqdır. İnsanlara, ümumiyyətlə tək insanlar yox, bu primatlar sinfinə aid, bütün hər canlılara aiddir. Yəni buna meymunlar da, bütün primatlar daxildir ki, onlar sosial varlıqlardır. Yəni meymunlar da əslində öz aralarında müəyyən bir münasibətləri var, onların da qanunları, hiyerarxiyası var sürü daxilində. Düzdür, bu bütün heyvanlarda aşağı-yuxarı ola bilər, bəzi bir çoxunda görülə bilər, amma meymunlarda, yəni primatlarda xüsusi inkişaf eləyib. İnsanlarda isə bu artıq daha üst səviyyədədir, sosiallıq yönü. İnsanın davranışına ona görə də biopsixososial varlıq olduğu üçün bioloji faktorlarında təsiri danılmazdır və çox böyükdür. Psixoloji faktorlarında, eləcə də sosial faktorlarında təsiri çox böyükdür. Fərqi yoxdur hansı birin, bunlardan hansısa birini göz ardı eləsək, düşünsək ki, biz digər ikisi və yaxud da digər birinə hətta fokuslanıb insan davranışını anlaya bilərik və yaxud da onu şəkilləndirə bilərik, burada yanılmış olacaq. Çünki üstünlük daha çox hansına? Mən ayırmazdım. Çünki hamısı həm də bir-biri ilə əlaqəlidir. İnsanın sosial təsirlər özü də hardasa təzədən psixoloji təsirlərlə əlaqəlidir və yaxud da tərsi psixoloji təsirlər də öz köklərini sosial təsirlərdən götürə bilir. Misal üçün, mən sizə bir nümunə verim. İntihar statistikaları. İntihar əslində insanın çox fərdi görünən bir davranışına bənzəyir. Yəni düşünürük ki, bu sırf insanın fərdi psixoloji durumu ilə bağlıdır. Aktlardan biridir. Yəni də intim bir şeydir. Ən tənha yerdə insanlar adətən
intihar Yəni, edirlər. cəmiyyət içində çox az olur ki, körpüdən filan atlamaq üçün bəli. Yəni intihar normalda düşünülür ki, insanın ən intim, ən fərdi verdiyi qərardır, amma ki intihar statistikalarına baxsaz hardasa stabil qaldığını görəcəksiniz. Görəcəksiniz ki, müəyyən bir mədəniyyətdə, müəyyən bir cəmiyyətin daxilində intihar statistikaları düzdür, oynayır təbii ki, hər bir statistik göstərici kimi. Amma adətən stabil qalır. Yəni tutaq ki, Azərbaycan cəmiyyətində illik intihar bu qədərdir. Və o çox da fərqlənmir. O illik stabil gedir. Və yaxud da məsələn Norveçdə fərqli bir statistikadır, amma ki o da müəyyən bir dalğalanma daxilində stabil bir rəqəm göstərir. Burada sual yaranır ki, yaxşı, bəs bu intihar əgər insanın psixoloji verdiyi qərardırsa, sırf psixoloji yöndən dəyərləndirilən bir şeydirsə, necə olur ki, bir cəmiyyətdə stabil bir göstəricidir bu? Necə olur ki, bu dəyişmir? Əslində, çünki hər bir intihar edən insanın fərqli bir psixoloji durumu var da. Amma burada bir stabil bir qanuna uyğunluq görürük. Bu bizə əslində onu deməyə əsas verir ki, insanların bəzən psixoloji olduğunu düşündüyü, fərdi olduğunu düşünərək verdiyi qərarlar belə ciddi şəkildə cəmiyyətdən və sosial vəziyyətdən təsirlənir. Bunu bir neçə cümləlik açmağınızı istəyərdim ki, bu təsirlənmə nədən qaynaqlanır? Onlara bir sosial bir mesaj vermək üçünmü, öz həyatını sonlandırmaq istəyən insanın sosioloji, belə deyək, təsirləri nədir? Fərdi təsirini bir psixoloqdan soruşarıq. Bəli. Sosioloji təsiri nədir? Nə demək istəyir? Bilirsiniz, insan davranışı, ümumiyyətlə sistemlər yanaşması, mən bu barədə çox danışıram. Öz fərdi sosial şəbəkə hesablarımda da sistemlər yanaşmasının diktə elədiyi qanunauyğunluq budur ki, istənilən ümumiyyətlə sistem nədir? Bir neçə komponentin bir araya gələrək vahid bir davranış forması sərgilədiyi istənilən şey sistemdir. Yəni biz bir insan olaraq insan da bir sistemdir, orqanizm, çünki ortaya gəlir fərqli orqanlar və bir sistem yaradır. Bir şəhər sistemdir, bir cəmiyyət sistemdir, bir ailə sistemdir, hansısa bir təşkilat, qurum, şirkət sistemdir. Və sistemlər yanaşması bizə diktə eləyir ki, onun davranışlarının, yəni output deyirlər də ona, qoyduğu nəticələr, göstərdiyi məhsulları deyək də, onlar müəyyən qanunauyğunluqlardan və inputlardan asılıdır. Daxil olan inputlardan, girişlərdən, sistem girişlərindən asılıdır. Və insan da bir sistem olduğu üçün və yaxud da ki, bir cəmiyyət olaraq bir cəmiyyət də sistem olduğu üçün orada da intihar rezervini götürək, intihara bir rezerv kimi baxsaq, intiharın artmağını və yaxud da azalmağını şərtləndirən bir çox amil var. Bu girişlər və çıxışlar olaraq. İndi siz soruşursunuz ki, bunun cəmiyyət yönündən təsiri nədir? Necə təsirlənir cəmiyyətdə? Bu sistem yanaşmasını mənimsəməmiş insanların çox vaxt yol verdiyi xətalardan biri odur ki, deyirlər ki, məsələn, buna görə artır. Buna görə artır. Amma onların heç biri tək başına səbəb deyil və ayrı-ayrılıqda da deyil. Onların məsələn, bunu mən dəyərləndirirəmsə, tək bunun səbəbi, bunun təsiri deyil mənim intihar qərarım. Bunun yanında bu da var. Və bunların ikisinin ortaq verdiyi təsirdir əslində. Yəni sistemlər bizə deyir ki, 1 + 1 = 2 deyil. 1 + 1 = 3 ola bilər, 4 ola bilər. Yəni o sistemlərin komponentlərinin ayrı-ayrılıqda özəlliklərinin cəmi deyil sistem. Onun daha ötəsində tükləmiş bir şeydir sistemin verilişi. Onların bir-birinə interaktiv olaraq təsirləri rol göstərir cəmiyyətin sosial təsirlərinin insan intiharına verdiyi töhfədən əgər danışırıqsa. Urbanizasiya insanların mədəniləşməsinə, onların psixologiyasına, yaşayış tərzinə necə təsir göstərir? Yəqin ki, təsirsiz ötüşmür. Təbii ki. Belə deyim də, urbanizasiya özü artıq bir təsirdir. Yəni, necə təsir göstərir? Elə urbanizasiya olaraq təsir göstərir. Yəni, insanlar artıq kənar bölgələrdən yığışırlar şəhərə, birgə yaşayışa və burada qaçılmaz olaraq ixtisaslaşma baş verir. Artıq, ümumiyyətlə, urbanizasiyanın əsas xarakteristikası nədir? İxtisaslaşma, iş ixtisaslaşması. Yəni, biz kənd bölgəsi ilə müqayisə eləsək, kənddə ixtisaslaşma o qədər də güclü deyil. Xüsusən lap qədimlərə getsək, hamı eyni işi görürdü. Hamı eyni zamanda həm heyvanına baxırdı, həm əkininə məşğul idi, həm ev tikiləcəkcə evində özü tikirdi. Məsələn, ailə üzvləri ilə və yaxud da digər kənd üzvləri ilə birlikdə. Yəni, bir adam hər şeyi eyni anda eləməyi bacarırdı. Gedib yeri gələndə ova da çıxa bilirdi, meşədən odun yığıb gətirməyi də özü eləyirdi. Yəni, bunu və bu işi də hamı özü üçün eləyirdi. Amma urbanizasiya bizi yönləndirir
ixtisaslaşmaya. Artıq şəhər həyatıdır, çox insan yaşayır. Artıq bir insan özünün həm geyimini, həm nəqliyyatını, həm qidasını, hər şeyini təmin edə bilmir. Ona görə bir sosial bir müqavilə imzalanır, belə dırnaqarası desək. Bu müqavilə əsasında mən deyirəm ki, mən özümə lazım olan, əgər loru dildə deyirəm, bir boşqab yeməkdirsə, mən 10 boşqab yemək istehsal edəcəm. Bu 9-unu verəcəm cəmiyyətə, əvəzində özümə lazım olan başqa şeyləri alacam. Geyimimi alacam, nəqliyyatımı alacam, nə bilim, təhsil xərclərimi, səhiyyə xərclərimi qarşılayacam. Burada ixtisaslaşma gedir deyə insanlar artıq bir insan demək olar ki, ömür boyu bir işlə məşğuldur. Mən ancaq yemək istehsal ilə məşğulam. Məsələn, siz durmadan buradakı işinizlə məşğul olursunuz və yaxud da ki, başqa bir adam öz işi sürücüdürsə, sürücülüklə məşğul olur. Bu insanları böyük bir əmək bazarında, böyük bir əməyin içində bir dəyər zənciri var da, bu bir dəyər istehsalı gedir, düzdürmü? Əvvəl bir adam o zəncirin hamısını özü tamamlayırdı və o anlayırdı ki, onun gördüyü hər bir iş o dəyər zəncirində nəyi istehsal edir, nəyə xidmət edir. Amma ixtisaslaşma dərinləşdikcə insanlar o zəncirin sadəcə bir halqasına fokuslanır deyə işdən qopma baş verir insanlar. İnsanlar bir işi niyə gördüklərini anlamırlar. Ancaq eyni, xüsusən də indi yenə başa düşülən sahələr ayrı, bir də var lap bunun ofis işində artıq lap, məsələn, mən özüm ofis şəraitində işləyən biri kimi deyirəm bunu. Orada lap ixtisaslaşma gedir. Avtomatikləşməyə gətirib çıxardır, bu da mənfi hallardandırmı? Bəli, elə ondan o yöndən danışıram. Sizin ola bilər ki, ixtisasınız və yaxud da ki, vəzifəniz, mövqeyiniz bunu mənfi və yaxud müsbətə bölməyə icazə verməsin. Yox, verir icazə, bölə bilərəm, bəli. Elə onun mənfi təsiri odur ki, sırf plaza dili ilə desək, adam mail göndərməlidir, adam prezentasiya hazırlayır, təqdimat hazırlayıb göndərməlidir. Bu adam illərlə ancaq o işi görür. Prezentasiya hazırla, mail göndər. Prezentasiya hazırla, mail göndər. Bir yerdən sonra insan qopur artıq gördüyü işdən. Bilmir ki, dünya dönür özü üçün. Dünyada bir proseslər gedir də mənim göndərdiyim mail bu dünyadakı nəyə təsir edir? Mən niyə bu işi görürəm? Onu anlaya bilmir. Karl Marx buna yabancılaşma, yəni yadlaşma deyirdi. İnsanlar öz işindən yadlaşırlar. Heç bir dəmirçi sorğulamayıb ki, mən nə işlə məşğulam, mən nə edirəm? O bilir o nə edir. O dəmiri döyür, əşya düzəldir və o düzəltdiyi əşya da kimin həyatına necə təsir edəcək, onu da çox gözəl bilir. O əşyanı satır, pul eləyir, öz işini görür. O bilir nə edir. Amma ixtisaslaşma dərinləşdikcə artıq insanlar bir yerdən sonra qopur işdən, bir yerdən sonra bilmirlər. Xüsusən zavodda, məsələn, zavod şəraitində konveyer indi avtomatikləşmə dediniz. Avtomatikləşmə əslində bu problemi qismən aradan qaldırır. Artıq o qədər minimal səviyyədə olan iş bölgüsünü robotlar əvəz eləyir, insanlar onu görmür demək olar. Amma əvvəl elə idimi? Konveyer gedir, konveyerin qıranı adam sadəcə işi bunu buradan bura qoymaq, başına nəyisə bağlayıb ötürür. Onu qalan, məsələn, bunun bir etiket yapışdırılacaqsa, onu konveyerin o biri ucundakı başqa adam eləyirdi. Yəni mənim işim buna sadəcə nəyisə doluyub buraxmaq, doluyub konveyerdən yola vermək. Təbii ki, bunu mən aylarla, illərlə eyni işi gördükdən sonra bir yerdən sonra mən sorğulayıram ki, mən bunu niyə doluyuram? Yəni mən nə işlə məşğulam burada? Bu ciddi bir yadlaşma yaradır. Çox şaxəli saydığınız bu kənd həyatında çox şaxəli işlərlə məşğul ola bilmək insanı diri saxlayan ünsürlərdəndir. Sizin dediyincə mən belə başa düşürəm. Amma şəhərləşmə, ixtisaslaşma insanın həm hisslərinin korşalmasına, həm o bacarıqlarının korşalmasına və nəhayətdə aradan getməsinə səbəb olan nüanslardandır. Məsəl üçün, indi 10 il və yaxud da ki, elə 5 il kifayət eləyər, 5 il də çoxdur. Ofis şəraitində işləmiş şəxsdən kənd həyatına dəvət edib onu 10 günlük, 5 günlük ot tayasını maşına yükləməyi, maşından boşaltmağı xahiş eləyəndə çox böyük çətinliklər. Elədir, bəli. Az qala, yəni mümkünsüz bir iş kimi gəlir ona. Çünki o qədər qopma, yadlaşma yaşayıb ki, artıq. Bir də bu sadəcə işlə bağlı da deyil. İnsanlar təbiətdən qopurlar, insanlar təbiətə yadlaşırlar. Torpaqla münasibət olmalıdır insanda. O connection deyirlər də, bir əlaqə. Torpaqla əlaqəsi itir insanın. Ağaclarla, təbiətlə əlaqəsi itir. Yəni ancaq daş, beton, asfalt. Yəni bu şəraitdə insanlar təbii ki, bir yerdən sonra öz təbiiliyindən uzaqlaşırlar artıq. Bu da təbii ki, qeyri-təbii olan bir sürü psixoloji problemlərə gətirir, sosial problemlərə gətirir, elə bioloji problemlərə gətirir. Problem demişkən, Yusif bəy, müasir cəmiyyətdə sosioloqlar hansı problemləri daha çox vacib hesab edirlər?
Maraqlı sualdır, amma bu sosiologiya mən girişdə dediyim kimi o qədər geniş bir spektrli sahədir. Nəsə bir sıralama varmı belə böyük hərflərlə yazılıb ki, bunlar həll olunmasa dünyanın axırı çatacaq? Yox, elə bir qradasiya yoxdur. Sadəcə olaraq sosiologiyanın içində də sosioloqlar öz maraq dairəsinə görə bölünürlər. Misal üçün orada da ixtisaslaşma var. Bəli. İndi ailə və fərdlərə dair cinsi sosiologiyaya dair yönəlmiş insanlar var və yaxud da ki, iqtisadi sosiologiyaya, siyasi sosiologiyaya yönəlmiş insanlar var. Sırf mədəniyyət sosiologiyasına, inkişaf, progress sosiologiyasına fokuslanmış insanlar var. Məsələn, elə sosioloqlar var ki, onların iş sahəsi sadəcə olaraq qlobalizasiyanı araşdırmaqdır. Bəli. Elə sosioloqlar var, onlar ailəyə fokusludular və yaxud da cəmiyyətin genderinə fokusludular. Ona görə burada konkret bir bölüm yoxdur və onların hər birindən soruşsanız, onlar öz maraqlandığı, işlədikləri sahənin prioritet olduğunu düşünəcəklər. Zaten elə düşünüblər deyə oraya yönəliblər ki, məncə ən önəmli problem budur, bura yönəlməliyəm. Amma ümumilikdə bütün sosioloqların vahid bir fikri mən deyərdim budur ki, insanlar cəmiyyətin bir parçası olduqlarını unudanda bütün digər sosial problemlər silsilə şəklində gəlməyə başlayır. Yəni ən böyük problemlərdən biri insanın cəmiyyətlə bağını qoparmasıdır. Bunun misal üzərindən izah edə bilərsiniz, zəhmət olmasa? Təbii ki, izah edə bilərəm. Misal üçün, insanlar adicə öz məişət həyatımızdan misal verim. Tutaq ki, Azərbaycanda bilirik ki, növbə mədəniyyəti ağrılı yerimizdən biridir. İndi son zamanlarda hələ biraz qismən buna bir şey var, adaptasiya var, uyğunlaşma gedir. Amma ki, ümumilikdə bizdə bu problem var. İstər nəqliyyata minəndə, istər bankomatın qabağında, istər kassada. Bizdə bir sıra yoxdur da, bir izdiham var və insanlar bir-birindən soruşur, axırıncı kimi idi. Yəni, poliklinikalarda, xəstəxanalarda, hələ də dövlət xəstəxanalarında eyni mənzərədir. Gedirsinizsə, axırıncı kimi idi gözləyən. O bilir ki, ondan sonra mən. Bu nəydən irəli gəlir? Misal üçün, niyə bizim insanımızda növbə mədəniyyəti yoxdur? Çünki insan, bizim insanımız o məqamda, o anda cəmiyyətin parçası olduğunu fərqində deyil. O bilmir ki, məndə olan ehtiyaclar o vətəndaşda da var, o birində də var, o birində də var. Və biz bura hamımız şığıyanda burada maraq konflikti yaranır. Ya biz savaşıb girməliyik içəri, ya da ki anlamalıyıq ki, yəni mənim məsələm nə qədər mənə vacibdirsə, ona da o qədər vacib. Yəni, anlamayanda belə bir problem yaranır amma ki. Yəni, bu sadəcə bizim məişətdə misal üçün bir misaldır. Fərqində deyil ki, eyni problemləri qarşı tərəfdə yaşaya bilir. Amma bizim belə bir xüsusiyyətimiz, duyğularımız var ki, çətinliyi, ağrısı, problemi gözlə görünən halda olduqda biz ona növbəsiz şərait yarada bilirik, öz növbəmizdən keçə bilirik. Hətta lazım olsa həmin o işimizi orada buraxıb onu evinə qədər yola sala bilirik. Bunlar da demək lazımdır, hə, hörmətli sosioloq? Əlbəttə deyərdim, amma mən bunu bizim sosial aid etmirsiniz. Yox, yəni cəmiyyətin parçası olduğumuzu göstərən bir şey kimi görmürəm bunu. Bu tam tərsinə, bu onu göstərir ki, biz fərdi sferada insaniyyət olaraq bizim insanlarımız pis insanlar deyillər. Yaxşı insanlardılar. Təmiz qalıblar qismən belə deyək də. Amma ki, işin sosial tərəfinə gedəndə artıq problemli yönlər üzə çıxır. İqtisadi durum insanın sosial davranışlarına nə qədər təsir göstərir? İqtisadi durum, bunu mən demirəm, İbn Haldun deyir. İbn Haldun ümumiyyətlə sosiologiya elminin elm kimi formalaşmasında yox da, ondan çox-çox əvvəldə sosiologiyanın bir təlim kimi ortaya çıxmağında əsas fiqurlardan biridir. Müsəlman alimlərindən, şərq alimlərindən biridir. O deyirdi ki, insanların sosial davranışlarını, insanların mədəni davranışlarının altında yatan əsas səbəb adətən iqtisadi səbəblər olur. Yəni, bu bir mənalıdır. Bu heç müzakirə mövzusu deyil ki, təsiri varmı, yoxmu? Müzakirə mövzusu bu olar ki, bu birinci prioritet məsələdir, yoxsa birinci deyil. Amma təsiri danılmazdır, mütləq ki, təsiri var. Gəlin bu barədə biraz dərinləşək. İbn Xaldun təbii ki, müsəlmandır, inanclıdır. Bəli. Və inanclı bir şəxsin belə hətta sosiologiya ilə bağlı bu qərara gəlməyi bunun nə qədər ciddi olduğunu göstərir. Çünki inanclı şəxslər üçün iqtisadi durumun o qədər də fərqi yoxdur. Yəni, o qədər də yaşayışına dünya nemətinə biraz çox meyilli olmadıqlarını düşünürəm. Amma o da sosiologiyada bunun mütləq qeyd olunmasını vurğulayır. Bəli. İndi iqtisadi durum misallar üzərindən zəhmət olmasa izah eləyək ki, insanların həyatına, sosial davranışlarına necə təsir göstərir, istər onun
digər insanlarla davranışı, özü ilə davranışı, yəni özünə qarşı sərbəst ola bilməsi, özünə qarşı izah edici ola bilməsi və digər insanlarla davranış tərzi. Onların qarşısında təvazökarlığı, onların qarşısında təkəbbür göstərməsi. Buyurun. Pərvin bəy, ümumiyyətlə elə adicə iş həyatından danışa bilərik. Əgər iqtisadi amillərdən danışırıqsa, burada bir nömrəli vurğu vurmalı olduğumuz məsələ insanın iş fəaliyyətidir. Öz dolanışığını təmin etmək üçün, çünki insanın çıxdığı yolda gördüyü işdir də əsas. Məndən misal üçün son zamanlarda bir neçə jurnalist bu barədə fikrimi soruşmuşdu. Azərbaycanda 4 günlük iş rejiminə keçid hansı təsirləri bağışlaya bilər? Ölkədə hansı təsirlərə gətirib çıxara bilər? Mən orada da demişdim. Burada sizin sualınıza da əslində bu cavabdır. 4 günlük iş rejimi normalda məsələn araşdırmalar aparılıb Avropada, inkişaf eləmiş qərb dövlətlərində göstərir ki, əgər insanlar az işləsə, bu onların sosial rifahını artırır, onların iş və həyat balansını səhmana salır, ailəsinə, dostlarına ayırdığı vaxtın keyfiyyətini də artırır, miqdarını da artırır. Yəni bu ümumilikdə düşünülür ki, insan həyatına yaxşı təsir edəcək. Amma Azərbaycan kimi ölkələrdə, ümumiyyətlə 3-cü dünya ölkələrində ki, iqtisadi durumu o qədər də qənaətbəxş deyil, insanların rifahları o qədər də yüksək deyil. Bu tam tərs bir təsir də verə bilər. Yəni 4 günlük iş dedi, artıq mən digər qalan 3 günümü böyük bir vaxt kimi görüb gedib ikinci bir işdə işləyəcəm ki, öz maddi dolanışığımı təmin edeyim. İkinci işdə işləyən adam daha çoxmu ailəsinə vaxt ayıra biləcək, daha rahatmı sosiallaşa biləcək, yoxsa daha da yüklənəcək? Əvvəl heç olma bir işdə işləyirdi, indi 2 işin başqa tələbləri var. 2 işdə iş yoldaşları ilə münasibətlərini gözləməlidir adam. 2 işdə artıq söz eşitməlidir adam. Yəni bu bunu daha da gərgin bir vəziyyətə salır. Adicə, yəni bu nəyə gətirirəm sözümü? Müsbət kimi olan bir hal əslində, yəni bir gün az işləmək imkanı verirsən insana, o belə insanın maddi durumundan asılı olaraq onun həyatına fərqli təsir göstərir. O imkanlı insanın sosiallaşmağını, ailəsinə ayırdığı vaxtı artırdığı halda imkansız insanın daha çox yükün altına girməyinə səbəb olur. Bu sadəcə bir misaldan biridir. Ona görə biz sosial məsələləri ələ alanda həmişə mütləq mənada söhbət hansı cəmiyyətdən gedir, bunu nəzərə almalıyıq. Bəli. Və o cəmiyyətin hansı maddi durumu var, o cəmiyyətdə hansı oturmuş finansal, iqtisadi vərdişlər var, o insanların pula və həyata, işə baxışı nədir, bunları nəzərə alıb ona görə bir şərh verməyə çalışırıq. Təşəkkür edirəm. Çox maraqlı, ətraflı məlumatlar verirsiniz, amma qısa bir fasilə bizim bu söhbətimizi böləcək. Qısa bir fasilədən sonra yenidən davam edirik mövzumuza. Qeyd edirəm ki, 14 TV-nin efirində Söz Səndə verilişini izləyirsiniz. Qısa bir fasilədən sonra yenidən qayıdırıq Yusif bəy ilə sosiologiya barəsində müzakirəmizə. Fasiləmiz artıq yekunlaşdı. Qeyd edirəm ki, 14 TV-nin efirində Söz Səndə verilişini izləyirsiniz. Bu dəfə sosiologiya barəsində danışıram. Sosioloq Yusif Nəbiyev studiyamızın qonağıdır. İkinci hissədə əhvalınız necədir? Əladır, hər şey gözəldir. Çox sağ olun. Təşəkkür edirəm. Bir daha təşəkkür edirəm studiyamıza təşrif buyurduğunuz üçün. Çox maraqlı müzakirələr aparırdıq, dəyərli bilgilərinizdən istifadə edirik. İndi tamaşaçılarımız üçün mən düşünürəm ki, lazımlı məlumatlardır. Azadlıq anlayışını sosioloji baxış nədir? Yəni azadlıq anlayışı sosioloji baxımdan necə izah olunur? Təbii, mən verdiyim suallar ucu açıq, geniş mənalı suallardır. Siz onu mümkün qədər toparlamağa çalışırsınız. 45 dəqiqə ərzində bu cavabları vermək çox çətindir. Mən başa düşürəm siz çətin vəziyyətdə o sualın cavabını böyük filosoflar verə bilmir. Harasından başlayayım mən? Tam yəni azadlıq nədir? Amma ümumilikdə mənim belə deyim də öz tərəfini tutduğum yanaşma budur ki, azadlıq insanın öz limitlərini özünü seçməsidir. Yəni azadlıq limitsizlik deyil, sərhədsizlik deyil azadlıq ki, yəni mən nə istəyirəm eləyə bilərəm, kimə necə istəyirəm davrana bilərəm. Yox, azadlıq yenə də limitlər var, yenə də burada zəncirlər var, yenə də məhdudiyyətlər var. Amma öz məhdudiyyətlərimi özümün seçməyim ki, mənim limitlərim bu olacaq. Mən
bura qədər gedə bilərəm, özümə hansı limiti qoyuram, azadlıq odur. Yəni mən nəyi eləməliyəm, yox da, nəyi istəyirəm eləyə bilərəm, yox da, nəyi istəmirəmsə onu eləmirəm. Bu qismən daha azadlığa, mənim düşündüyüm azadlığa daha yaxın bir şeydir. Yəni məni məcbur eləyə bilməzsən nəyisə eləməyimi. Mənim azadlığım odur. Amma mən də artıq nə istəyirəm eləyə bilərəm. Bu mənə görə azadlıq anlayışı deyil. İndi məsələ sosial baxanda amma sosial yəqin ki siz əsas o yöndən soruşursunuz. Yəni sosial baxanda nəyi eləmək olmaz məsələsinə gəlib çıxır. Yoxsa səhv düşünürəm? Yəni burada da dediyim kimi insan fərdi azadlıqdan çox da fərqli bir şeyə. Çünki nəyi istəmirəm, çox üzr istəyirəm, nəyi istəmirəm eləmirəmə qalsa bir çox vəziyyətlər var ki, məsəl üçün şəxsi tanışlıqlar barəsində gördüyümüz işlərlə əlaqəli istəmədiyimiz bir çox işləri görməyə məcburiyyətində qalırıq. Məcburuq. Bunda bizim azadlığımız əlimizdən alınırmı? Qismən yox, mən dedim axı azadlığın tanımını verəndə dedim ki, azadlıq öz limitlərini özünün seçməyindir. Əgər bunu sən seçmisənsə ki, mənim belə bir limitim var. Misal üçün iş həyatında tez-tez deyirlər ki, maaşlı işdənsə öz şəxsi biznesi ilə məşğul olmaq daha azad bir həyat verir insana. Buna kontra arqument kimi deyirlər ki, maaşlı işdə işləyən heç olmasa 9-dan 6-ya kimi işləyir. Amma bizneslə məşğul olan adam 24 saat işləyir. Bəli. Yəni bunun harasında qaldı azadlıq? Belə bir arqument verirlər. Mənim dediyim budur ki, azadlıq bunun orasında qalır ki, mən o 24 saatda hansı aralıqda işləyəcəm, nə qədər işləyəcəm, ümumiyyətlə 24 saat işləyəcəm, yoxsa 23 saat mı işləyəcəm, bunun qərarını mən verirəm. Öz limitimi əgər özüm qoyuramsa, ola bilər ki, mənim köləlik də, dırnaq arası azad olmadığım haldan daha çətin bir rejimə salıram özümü. Ola bilər, amma daha azadım. Mən istəsəm işləməyə də bilərəm. Mən aclığı da seçə bilərəm. Düzdürmü? Mən az qazancı da seçib, gündə 2 saat da işləyə bilərəm. Amma bu bir halda mənim o lüksüm yoxdur, maaşlı işdə. Cəmiyyətlə, sosial olaraq da baxsaq, yəni, eyni qaydalar orada da tətbiq olunur. Azərbaycan cəmiyyəti deyək ki, bizim azadlığımız, misal üçün bir dövlət olaraq, ölkə olaraq ondan ibarətdir ki, mən bu gün əgər Sovet İttifaqının və yaxud da Rusiyanın, tutaq ki, bir influensin, yəni təsir dairəsində olmaq istəmirəmsə, olmuram. Bu mənim azadlığımdır. Amma mən istəyirəmsə, hər istədiyim şey eləyə bilərəm. Mən tutaq ki, bizim tarixi torpaqlarımızda girdik İrəvana, bugün biz bunu eləyə bilmirik. Çünki azadlıq o demək deyil də, mən istədiyim yerə hücum eləyə bilərəm, istədiyim insanı öldürə bilərəm, toplumu öldürə bilərəm. Yəni, sosial baxımdan da topluma da bu eyni şəkildə mən düşünürəm ki, tətbiq oluna bilər. Öz limitlərini özünün seçməyi və o limitlər daxilində yaşamaq. Burada artıq məsuliyyət məsələsi işin içinə girir. Əgər sən özün qoyduğun limitlərə hörmət eləyə bilirsənsə, çünki başqasının limitinə tabe olmaq əslində asandır. Neyinəcə mənə belə bir şərt qoyublar, bu şəraitdə tabe oluram. Amma insan özünün qoyduğu limitlərə tabe olmağa, bu çox çətindir. Çünki mən onu qaldıra da bilərəm. Mən istədiyim vaxt qoyduğum limiti ləğv eləyə bilərəm ki, vəbşi belə bir şey yoxdur. Mən bunu önəmli bir limit saymıram özüm üçün. Nəfsimə görə bugün belə seçirəm, deyə bilərəm. Azadlıq orada, məsuliyyət orada girir işin içinə. Və azadlığı çətin eləyən, ağrılı bir proses eləyən şey də məhz budur. Azad olmaq əslində rahatlıq demək deyil. Azadlıq çətin olan bir şeydir. Azad olan insan qərar verməlidir hər an. Azadlıq həm də yükün altına girə bilməyi seçməkdir. Bir mənalı şəkildə, bəli. Öz yükünü seçirsən çünki sən. Əxlaq və dəyərlər fərdlərin səyi nəticəsində yaranır, yoxsa cəmiyyət bunu təlqin edir? Əxlaq və dəyərlər. Bilirsiniz, əxlaq özü də əslində dəyər toplusudur. Sadəcə mən düşünürəm ki, dəyərlərin biraz daha aliləşmiş və institutlaşmış formasına biz əxlaq deyirik. Amma dəyərlər mikro dəyərlər də ola bilər. Çox sadə bir şey ola bilər. Mənim dəyərim ola bilər ki, misal üçün oturmuşam, qabağımda stəkan olmasın, sol tərəfimdə olsun. Belə bir şey də ola bilər. Bu fərdi bir dəyərim ola bilər. O mikro səviyyədə şeylər insanın fərdi olaraq özünün istehsal elədiyi dəyərlər ola bilər. Amma əxlaq səviyyəsində gedirsə, bu bir mənalı şəkildə cəmiyyətlərin istehsal elədiyi bir şeydir. Bunu toplum istehsal edir. Toplum bu fərqinə vara-vara, dəmlənə-dəmlənə elə bil gəlir bir yerə çıxır, bir türklərin kıvam sözü var. Yəni o bir kıvama gəlir və orada bir əxlaq anlayışı formalaşır zamanla ki, düz budur, yanlış budur. Bu şeylər əxlaqlıdır, etikdir, bu şeylər qeyri-etikdir. Bunu artıq fərd özü üçün müəyyən eləmir də ki, mənə görə bundan sonra filan şey əxlaqsızlıq sayılacaq və yaxud da filan şey etik sayılmayacaq. Yəni bunu fərd təyin eləmir. Bunu cəmiyyətin yaşayışı ilə yığdığı təcrübələrlə formalaşır. Sizin ixtisasınız budur deyə mən bu sahədə heç bir
ixtisaslaşmam və təhsilim yoxdur, amma siz artıq bu istiqamətdə bir təhsiliniz sosiologiya ilə bağlıdır, eləmi? Düz xatırlayıram. İkinci təhsiliniz isə kimya mühəndisliyi ilə əlaqəlidir. Və sırf bu işlə məşğul olursunuz deyə, təhsilini almısınız deyə maraqlı gəldi mənə siz dedikcə. Bu əxlaq və dəyərlər cəmiyyət tərəfindən formalaşdırılmış, daha sonra deyək ki, üstündən 200 il, 300 il keçdikdən sonra tamam əksi ortaya çıxdığı zaman artıq bu dəyərlər, bu əxlaq əslində səhv qərar verilib, babalarımız, atalarımız, onların da babaları, nənələrimiz səhv biliblərmi, şimdi eləyiblər, artıq biz onu dəyişdiririk və yaxud da ki, bu aşınmaya uğrayır, artıq özlüyündə dəyişir və yaxud da ki, bir gün ərzində qərar verilib, həmin o əxlaq və dəyərlər ortadan qaldırılır. Belə hal tarixdə olubmu və belə bir şeylər mümkündürmü? Misallar üzərindən istəyəcəkdim, zəhmət olmasa izah edirsiniz. Belə deyim, ümumiyyətlə əxlaq məsələləri və yaxud da ki, mədəni məsələlər, xalqların adət və ənənələri uzun illər ərzində zamanla formalaşır. Bunun dəyişməsi də əslində zamanla gedən bir prosesdir. Düzdür, bəzən inqilab dediyimiz hallar ola bilir ki, zaten o ani göründüyü üçün biz ona inqilab deyirik, yoxsa inqilab deməzdik ona. Amma o inqilab halları belə əslində uzun zaman, yenə dəmlənmiş sözünü istifadə edəcəm. Orada cəmiyyət dəmlənir və pıqqıldaya gəlir bir səviyyəyə çatır və orada qaynama temperaturuna bəli çatanda artıq biz deyirik ki, bu qaynadı. Amma biz bilirik ki, su qaynayanda birdən-birə 100 dərəcədə olmur. Bunun bir istilənmə prosesi var. O yol keçilir. Cəmiyyət də eyni formada dəmlənir və yaxud da qaynayır. O bir yol keçir. Həmin o yol ağrılı ola bilər və yaxud da ola bilər ki, o yol o cəmiyyətə hər dəfə necəsə isbat eləyir ki, sənin düşündüyün bu üslub və yaxud da sənin sahib olduğun bu dəyər bugünkü dövrdən ayaqlaşmır, uyğun deyil və yaxud da siqnallar verir, sənə fayda gətirmir bəlkə də. O siqnallar bəlkə də yığılır və zamanla artıq bir partlama nöqtəsinə gələndə biz ona inqilab deyirik ki, deyək ki, bir seksual inqilab oldu Amerikada. Tutaq ki, insanlar birdən-birə qərar verdilər ki, bizim ümumiyyətlə kiminlə nə formada cinsi münasibətə girməyimizin heç kimə aidiyyatı yoxdur, bəli, və bu kilsədən də asılı bir şey deyil ki, mən mütləq evli olanda bunu eləyə bilim. Bu seks inqilabı deyilir buna. Amma buna gətirən yol əslində bu heç də birdən-birə səhər oyanıb demədilər də biz belə eləyək. Amerikanın yaranma tarixindən başlayır, Amerikadakı fərdiyyətçilik ənənəsindən başlayır. Bilirsiniz ki, Amerika Avropalı irqlərin, Avropa millətlərinin köçü ilə yaranmış yeni bir dövlətdir. Burada fərqli dövlətlər, fərqli millətlər bir yerdə qaynayıb qarışmağı üçün onların hər biri öz Avropada var olan ənənələrini bir baxıma geridə qoyub gəliblər. Çünki mən fransızam, gəlmişəm, mən burada artıq Amerikada deyə bilmərəm, mənə fransız ənənəsinə uyğun rəftar eləyin. Qabağımdakı almandır, qabağımdakı ispandır, ingilisdir. Həmçinin də onlar məndən onu gözləyə bilmirlər. Yeni bir mədəniyyət formalaşdırmalı lazımdır. Bəli, bunlar artıq məcburdurlar. Ortaq bir dil tapsınlar. O ortaq dil artıq fərdi ola bilməz. Sənin mədəniyyətin, mənim mədəniyyətim ola bilməz. Bu rasional bir şey olmalıdır. Ona görə fərdiyyətçilik buradan çıxıb. Fərdi və rasionallıq, kapitalizm niyə Amerikadan çıxdı? 2000 il, 3000 il ticarət tarixi olan Çindən çıxmadı. Dünənin Amerikasından çıxdı kapitalizm. Çünki məsələ ticarət deyil, məsələ pul deyil. Pul və ticarət Çində dədə-babadan var idi, həmişə var idi. Amma niyə məhz Amerikada çıxdı? Çünki orada insanlar öz oturuşmuş mədəniyyətlərini geridə qoyub gəlmişdilər və heç bir filtri olmadan sırf kapitalist, rasional, pragmatist yanaşıblar hər şeyə. Bu elədiyim şey mənə nə verir, nə alır məndən. Yəni çünki oxumaq daha asandır ki, bu xüsusiyyət, bu xasiyyət istisnasız hər kəsin içində var. Bəli, razıyam. Elə o şey ona görə də insanların... Heç kim buna, belə deyək, loru dilə desək, heç kim bu təklif olunana naz etməyəcək. Heç kim buna o eləməyək deməyəcək. Və heç kim də buna bir argument qoya bilməyəcək ki, mən bunu qəbul eləmirəm. Çünki pragmatist yanaşma budur. Ortaq hamının qəbul eləyə biləcəyi məntiq, quru, saf məntiqdə belə deyək. Bu indi insanları qurulaşdırdı. Bu insanları robotlaşdırdı, maddiyyatçılaşdırdı. Çünki insan ancaq alış-veriş maşını deyil. İnsan ancaq fayda alıram, nə aldım, nə verdim hesabı tutan bir canlı deyil. İnsanın emosiyaları var, insanların
bağları var, sevgi var. Sevgi bağı əslində, sevgi münasibəti birbaşa olaraq praqmatist olmayan, praqmatistliyin əksinə olan bir şeydir. Çünki orada fəda edirsən, özünü yox, qarşı tərəfin maraqlarını güdürsən. Təmin edirsən. Bəli. Bu Amerikada bu ola bilməzdi. Və oradan başlayır o proses. Artıq oradakı o fərdiyyətçilik ailəni də zəiflətdi. Çünki artıq insanlar mən deyə düşündü ki, elə mən özümü fikirləşməliyəm də, mən niyə yoldaşıma bir ömür bağlı olmalıyam? Onun kaprizlərini mən niyə daşımalıyam? Onun xəstəliyini niyə çəkməliyəm? Misal üçün, əgər bir xəstəliyi varsa, bir şikəstliyi var və yaxud da psixoloji problemi var, niyə çəkməliyəm? Boşanıram, gedib başqasıyla evlənirəm. Çünki mərkəzdən mən olanda bura gətirib çıxarım. Və nəticədə bu böyük bir yol, bir 200-300 illik bir Amerika tarixi gətirib hansısa bir seks inqilabına çıxarırsa, biz deyə bilmərik də bu inqilab idi. Biz ona elə belə hüquqi olaraq literaturda inqilab adı qoyuruq, amma əslində bu inqilabdırmı? Bu əvvəldən əsrlərlə gedən bir proses olub ki, gətirib ora çıxarıb. İndi sizin suala qaydanda ki, cəmiyyətdəki əxlaq anlayışı, cəmiyyətin dəyərləri bir anda mı dəyişir, yoxsa bu hansısa fərd mi qərar verir, yoxsa cəmiyyət mi bunun qərarını verir? Ona görə deyərəm ki, bu bir anda baş vermir. Bu illər ərzində gedən prosesdir. Amma cəmiyyət də bunun qərarını verir deməzdim. Cəmiyyət qərarını vermir, cəmiyyət yaşayır. O yaşayış təcrübəsi müəyyən data buraxır öz arxasında və insanlıq da o datanı təzədən yığa-yığa gəldiyi üçün həmin o datalar yığılıb bir əxlaq və yaxud da bir dəyər formasını alır. Sən bir şeyi 10 dəfə eləyirsən, bunun 9-unda eyni nəticəyə varırsansa, artıq səndən geridə gələn adam ona bir dəyər kimi baxır ki, demək ki, bu şey eləmək olmaz. Çünki bunu eləyənlər 10 dəfədən 9-unda bu pis aqibətlə rastlaşıblar. Əslində, əxlaq dediyimiz, dəyərlər dediyimiz şeylər belə göydən yaranmır, belə yaranır. İnsanlar onu, cəmiyyətlər yaşaya-yaşaya müəyyən şeylərin fərqinə varırlar və o qəlibləşir, oturuşur. Misal üçün, bizim türk-çarə tibi dediyimiz anlayış necə formalaşıb, onun hansısa bir elmi, tibbi backgroundu, arxa planı yoxdur. Təcrübə ilə, sırf təcrübə ilə. Bəli, nənəm xəstə olanda mənə it burnu verirdi, sağalırdım. Bunu illərlə eləyiblər. Artıq mən bunu bir dəyər kimi formalaşdırmışam ki, xəstə olanda uşağıma it burnunu çay verir. Yəni, bu formada. Yusuf bəy, əslində bu verilişimiz sona yaxınlaşır, amma deyərdim ki, mənim düşüncəm budur ki, verilişimiz bu sualdan sonra əslində başlayır. Biz sizcə bu maddiləşməni saydınız, fərdiləşməni saydınız. Biz sizcə maddiləşməyə uduzmuşuq mu? Artıq uduzmuşuq. Çətin sualdır, Pərvin bəy. Uduzmuşuq mu? Maddiləşmə bizim cəmiyyətdə ciddi söz sahibi olub artıq. Amma məncə o uduzmağı biz yox, İbn Haldunun dövründən uduzmuşuq biz. Xatırlamıram kimin, hansı filosofun sözüdür, amma o deyirdi ki, düzdür, biraz radikal səslənə bilər. O deyirdi ki, kasıbın şərəfi olmur. Çox ağır sözdür, amma o nəyi demək istəyir? Şərəf anlayışı da, dəyərlər anlayışı da, hamısı bu Maslow'un piramidası var, ehtiyaclar hiyerarxiyası. Yəni, müəyyən bir şeyin üstündə insan onları fikirləşə bilir. Sən əgər ölüm-qalım savaşı verirsənsə, sən hər dəfə şərəfindən, hər dəfə öz dəyərlərindən hardasa qram-qram da olsa satacaqsan. Hardasa nəyəsə göz yumacaqsan. Çünki niyə? Çünki sən ailən var, ailəvi saxlamalısan, sən övladın var, övladın xəstədir, onu əgər sən təmin eləməlisənsə və təmin eləyə bilmirsənsə, sən sırf həkimə apara bilmirsən deyə övladın aylarla xəstə qalırsa, sən təbii ki, burada şərəfindən və yaxud da dəyərlərindən hardasa müəyyən qədər xərcləyəcəksən. Nəyəsə göz yummalı olmayacağın halda, əgər imkanın olsaydı göz yummayacaqdın, sözlü deyəcəkdin, amma indi deyə bilmirsən. Göz yumursan ki, cəhənnəm, Allah bilər. Amma Allah bilmirdi onu. Allah onu bizdən gözləyir ki, biz orada yeri gələndə ədaləti bərqərar eləyək, biz deməli olduğumuz nə isə yerində deyə bilək. Ona görə həmin o filosof elə ağır formada deyir ki, kasıbın şərəfi olmur. Təbii ki, burada yenə də efirdə indi izləyən yəqin ki, imkanı, özünü kasıb sayan insanlar olacaq və qətiyyən sözümdən inciməsinlər. Mən belədir demirəm. Sadəcə izah edirəm ki, iqtisadi faktorlar, maliyyə durumu insanın şəxsi dəyərlərinə və yaxud da bir toplumun toplumsal dəyərlərinə nə dərəcədə ciddi təsir göstərə bilir. Sonda tamaşaçılar üçün bir tövsiyə xarakterli nə qeyd edə bilərsiniz? Və bu cür, istəyirəm nikbin notlarla. Nikbin notlarla, bəli. Mən bayaq dediyim kimi də öz fərdi sosial şəbəkə videolarında da dəfələrlə sistem yanaşmasından danışıram. Tövsiyəm bu olardı, əgər imkanları varsa sistem yanaşmasını, ingiliscə systems thinking deyirlər buna, sistem düşüncəsi.
Onu araşdırsınlar, onu öyrənsinlər, həyatlarına daha sistemli baxa bilməkləri üçün bir şans yaradacaq bu və anlayacaqlar ki, bir də sistemlər yanaşmasının delays, yəni delay dilə də təxir, zaman buferi anlayışı var. Bu əslində nəyi göstərir? Biz müəyyən addımları atsaq belə, sistemin deyək ki, inputları var, girişləri var. Biz onları düzgün formada dizayn eləsək belə, bizim istədiyimiz output nəticələri verməsi üçün müəyyən bir vaxt lazımdır sistemə. Çünki o, yenə hovuz məsələsi ilə verəcəm. Deyək ki, mən hovuzdur, hovuzdan çıxan boru müəyyən bir hündürlükdən çıxır, düzdürmü? O hovuzun dibindən çıxmır da. Biz sistemimizi düzəltsək belə, ən azından gözləməliyik ki, o hovuz həmin o boruya qədər qalxsın, sonra oradan artıq su gəlməyə başlayacaq. Bu mənə görə dünyada var ola bilən ən böyük optimist yanaşmadır. Yəni, əgər müsbət nikbin notlarla yekunlaşmağını istəyirsə, məsəl üçün tamaşaçılarımıza onu deyərdim. İstənilən doğru addım, istənilən düz qərar belə müəyyən bir zaman tələb eləyir ki, öz təsirini real həyatda göstərsin. Ona görə də atılan doğru addımların nəticəsini görməyəndə ruhdan tez düşmək lazım deyil. Əgər əminiksə ki, bu düz addımdır, orada sabit olmalıyıq, davamlı olmalıyıq ki, həmin o inputumuz müəyyən öz təsirini mütəmadi verə bilsin və o delay dediyimiz o zaman buferi, o keçəndən sonra biz artıq onun təsirini görək. Heç bir toxum yerə atan kimi ağac olmur. Və yaxud da heç bir, nə bilim, adi yenə dəmlənmədən gedək, çayı qoyan kimi suyun içinə, qazın üstünə qoyan kimi çay içmirik. Onun da bir özünün delayi, öz zaman buferi var ki, o dəmlənməsi üçün vaxt tələb eləyir. Heç bir fikir nə qədər tərəqqi olur olsun, nə qədər gözəl fikir olur olsun, cəmiyyətdə birdən-birə kök salıb oturuşmur. Onun cəmiyyətə yayılmağı üçün vaxt lazımdır. Heç bir Moskva birdən tikilməyib söhbəti də. Yəni ona görə düşünürəm ki, nə qədər ağır da olsa, sistemlər yanaşması bizə izah eləyir ki, istənilən problemi düzəltmək mümkündür. Əgər yetəri inputları versək və yetəri qədər gözləsək. Ona görə tövsiyəm bu olardı. Əgər alınırsa bu şeyə fokuslansınlar, sistemlər yanaşmasını öyrənməyə çalışsınlar. Çox sağ olun. Siz sağ olun. Çox minnətdaram. Sağ olun. Gəldiyiniz üçün, dəyərli fikirlərinizi bizimlə bölüşdüyünüz üçün təşəkkür edirəm. Çox sağ olun, xoş idin. Qeyd edeyim ki, 14 TV-nin efirində Söz Səndə verilişini izlədiniz. Sağ olun, gəlin görüşlərə dək.